Ötən gün Beynəlxalq Muğam Mərkəzində Start Tələbə və Gənclərin Beynəlxalq Film Festivalinin 7-ci mövsümünün təntənəli açılış mərasimi oldu. Tədbir Azərbaycan Respublikası Mədəniyyət və Turizm, Gənclər və İdman Nazirliklərinin və Sinema Mərkəzinin təşkilatçılığı ilə baş tutdu. Bu ildən öz statusunda dəyişiklik edən festivalin seçim komissiyasına Azərbaycan, Almanya, Belçika, Polşa, Hindistan, Ukrayna, Rusiya, İran, Türkiyə, Gürcüstan, Latviya, Qazaxıstan və başqa ölkələrdən qısa metrajlı filmlər daxildir. Və film festivalı bu ildən başlayaraq 30 yaşına qədər gənc kinomanların qısa metrajlı filmlərinin yarışını da ayrıca müsabiqə ilə təşkil etmək niyyətindədir. Mən Almaniyadanam, Bakıda heç vaxt olmamışam. İnsanların necə yaşaması, hansı filmlərə baxması mənim üçün maraqlıdır. Tələbələrin dünya görüşünün formalaşmasında beynəlxalq festivalların rolu böyükdür. Mən Rusiyadanam, bu festivalda iştirak etmək mənim üçün çox maraqlıdır. Festivalın direktoru Fehruz Şamiyev festivalla bağlı əsas dəyişikliyin münsiflər heyətinin tərkibi ilə bağlı olduğunu söylədi. Bu qonaqlar içərisində Rusiyanın tanınmış prodüseri, bu yaxınlarda Belarusiyanın beynəlxalq peşəkar Listopad Kino Festivalında münsiflər heyətinin üzvü olmuş və hazırda isə bizim festivalın münsiflər heyətinin üzvü Radion İsmailovdur. Bundan başqa İrandan demək olar ki, gənc rejissor, İranın beynəlxalq festivallarının mükafatçısı Nadir Sayvər və Gürcüstanda Kino Məktəbinin Universitetinin dekanı və kino rejissor tanınmış sənət xadimidir Dado müəllim iştirak edir, Canice və bu münsiflər heyətinin 3 nəfər xarici heyətdən əlavə Azərbaycandan Aygün Aslanlı, kinoşünas və münsiflər heyətinin nəhayət ki sədri, Azərbaycan Əməkdar İnsaniyyət Xadimi, yəni kinoda öz sözünü çoxdan demiş, beynəlxalq mükafatlar layiqatı Yavər Rızayevdir. Xatırladaq ki, Start Beynəlxalq Film Festivalını 2004-cü ildə Sinema Gənc Kinematoqrafçılar Mərkəzi təsis edib. Festival Azərbaycanın ilk peşəkar rejissoru Səməd Mərdanovun adını daşıyır.